Daha bir qəhrəmanımızın, şəhid Emin Hüseynovun ikinci yadigarı dünyaya göz açıb. Körpüyə şəhidimizin vəsiyyətinə uyğun olaraq Tariyel adı verilib. Artıq Hüseynovlar ailəsində Eminin davamçısı böyüyəcək. Şəhidin əmanəti atasının böyüyüb boya başa çatdığı Tovuz rayonunun Yanıqlı kəndinə yola salınıb. Vəsiyyət etmişdi. Oğlum olarsa ona Tariyel adını qoyun. Şəhid Emin Hüseynovun yadigarı vətənə əmanət etdiyi körpəsi dünyaya göz açdı. Kim bilir, nə xəyallar qurmuşdu şəhidimiz oğul balası ilə bağlı. Azad etdiyi torpaqlarda onunla əl-ələ çiyin-çiyinə gəzib, oğul, vətən uğrunda nə canlar vermişik, sən də bu torpağı sev, onu canından əziz bil, qoru deyərək məsləhətlər verəcək. Bir ata kimi arzularını gerçəkləşdirəcəkdi. Amma qismətinə şəhid olub, övladına şərəfli bir ad bəxş eləmək yazıldı. Əmi, mənim atam niyə öldü? O şəhid oldu. Şəhid? Hə, balam. Şəhid. Atasının adına xeyirli övlad olar. Adını da yuxusunda görmüşdü. İstəyirdi adı Tariyel olsun. Biz o vəsiyyətini yerinə yetirdi, adını Tariyel qoydu. Çəkisi 3 kilo 200, boyu 58. Sap sağlam, ana və uşaq kafi vəziyyətdə evə yazılır. Oğlum qəhrəmancasına döyüşüb, vətən uğrunda şəhid olub. Amma indi vətəninə, yurduna sahib çıxacaq davamçı böyüyəcək ocağımda, deyir şəhid anası. Mışıl-mışıl uyuyan bu körpə atası kimi gələcəyin vətən keşikçisidir. Eminin təzəllisini, qoxusunu, bax, o körpəsini raydan almışam. İndi də o birisindən başatan alım. Uzun ömürü olsun Tariyelin. Yaxşı evlad olsun atasının arxasından, nə tər atası oğul olub, elə də oğlan olsun. Şəhid Emin Hüseynovun yuxusunu çin edən vətənə əmanət Tariyel Bala adı ilə büyüsün. Bundan sonra o atasının qəhrəmanlıqlarını dinlədikcə onu hər zaman yanında hiss edəcək. Qəhrəman atanın igid oğlu, qədəmləri mübarək. Aynur Etibar qızı, Anar Sərvaz, ATV Xəbər.